Mingəçevirdə məskunlaşan vətəndaş Həsənzadə Elçin Yusifoğlu jurnalistika fəaliyyətinə görə təzyiqlərə məruz qaldığını bildirir. Vətəndaş qeyd edir ki, 102 xidmətinə məlumat versə də, bu təzyiqlərin ardı-arası kəsilmir. Elçin Həsənzadə bildirir ki, təzyiqlərə səbəb Mingəçevirdə olan qanunsuzluq və korrupsiya faktları ilə bağlı yazdığı yazılardır. Daxili İşlər Nazirliyinə və Mingəçevir Şəhər Baş Polis İdarəsinə müraciət edirəm ki, mənim müraciətimə baxmayın. Daha doğrusu ərzəmə baxandan sonra yazıblar ki, burada cinayət əməli yox. Amma halbuki orada yəni hədələmək, jurnalisti yazdığı yazıya görə təzyiq eləmək o özü bir cinayət əməlidir. Ya bundan əlavə mən Mingəçevirdə deməli icbari sığortada var, deməli xəstəxanada, oranın baş həkimi, könül doktorundan da mən yazılar yazmışam. Orada mən bildiyinizə görə bu yaxınlarda aprel qazisi özünü yandırdı və 11 yaşlı uşaq öldü, deməli həkim səhlənkarlığından bağlı. Bunlarla bağlı yazı yazdım. Sonra avtovağzal var orada. Orada yəni rüşvət, korrupsiya faktları ilə bağlı mən yazılar yazmışam. Bununla bağlı da təzyiqlərə məruz qalmışam. Mənim yəni müraciətim beynəlxalq təşkilatlara və lazım orqanlaradır ki, yəni mənim şikayətimə baxılmır. Mən Azərbaycan vətəndaşıyam. İndi kimə müraciət edim? Mənim şikayətimə baxılmalıdır. Biz bəs bu jurnalistin sözünə baxmırsınız. Əgər jurnalisti təzyiq edirsə, bu ölkədə nə bilim, hansı azad sözlərini, hansı demokratiyadan danışmaq olar? Yəni güc orqanlarına bildirirəm ki, mən bununla bağlı, yəni onu da deyim ki, dövlət təhlükəsizlik xidmətlərindən müraciət eləmişəm. Şikayətim olub ki, yəni burada məmurlar, yerli məmurlar deməli öz başınalıq eləyirlər də, yəni jurnalistləri hədələyir. Onlar da deyib ki, bizim kurasiyada deyil. Sən get lazım orqanlarındasın. Mən də indi məcburam, yəni məhkəmələrə müraciət edirəm, amma inanmıram ki, orada mənim haqqım bərpa olunsun. Məsələ ilə bağlı Kanal 13 olaraq qarşı tərəfin də mövqeyini işıqlandırmağa hazırıq.